Salam əziz dördüncülər, hörmətli kanal izləyiciləri, dəyərli valideynlər. Sinar yayımlarının 4-cü siniflər üçün yarpaq test vəsaitindən izahlarımız davam edir. Mövzumuz test 23-də tənliklər olacaq, yəni tənlik B variantı, bunun A variantının izahını sizlərlə paylaşmışdım. Tapşırıqlara keçməmişdən öncə mövzu haqqında da daha öncəki izahda məlumat verdiyimə görə sadəcə sizdən bir istəyim olacaq. Videolar xoşunuza gəlirsə, bəyənirsinizsə, bəyən düyməsini basmağı, kanala abunə olmamışsa, kanala abunə olub dəstək olmağı sizdən xahiş edirəm. Bir də bir məlumatı nəzərinizə çatdırım ki, yəni bizim 4-cü siniflər üçün hazırlıq qruplarımız var. Qoşulmaq istəyənlər aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərlər. Buyurun, əlaqə saxlayın. Suallarınız olarsa cavablandırarıq. Keçək tapşırıqlara, yəni tapşırıq 1-dən başlayarıq. Yazır ki, təsvirə uyğun tənlik hansıdır? Baxırıq ki, 5 dənə m bərabərdir 265. Yəni m vurulsun 5 və ya da 5 vurulsun m deyə olmuş olacaq ki, bu da 25-ə bərabərdir. Doğru cavab D variantında verilib. 2-yə baxırıq, tənliyə uyğun təsvir hansıdır? Yəni f vurulsun 8 bərabər, yəni ki, f sayda 8 olmuş olacaq ki, 144-ə bərabər. Bu da B variantında verilmişdir. 3-ə baxırıq, ya da tənliyi həll edin. Məhsul vurğu tapmaq üçün hasili məlum vurğa bölmək lazımdır ki, bu da 43 etmiş olacaq. Yəni ki, A bərabərdir 258-i bölmüş olaraq 6-ya. A da bərabərdir 43 cavabını alırıq ki, doğru cavab B variantında var. 4-də yazır ki, tənliyi həll edin. Məhsul bölünəni tapmaq üçün qisməti vururuq bölənə, yəni 4-ə. B də bərabərdir 32-ni 128 etmiş olacaq. Doğru cavab C variantı. Növbəti 5-ə baxırıq. Yazır ki, bağdan yığılan 45 heyva bir neçə səbətə yığıldı. Hər səbətdə 9 heyva varsa, neçə səbət var? Məsələni hansı tənliklə həll etmək olar? Burada tənliklə həll ediriksə, cəmi yığılan 45-dir. Hər səbətdə 9-dur, x səbət var. 9-u x-ə və yaxud da ki, x-i 9-a vursaq taparıq və yaxud da ki, 45-i bölmüş olsa, deyir ki, bir neçə səbətə yığdılar. Yəni, buradakına görə yazmış olsaq, 45-i neyinirik? Bölürük, səbətlərin sayını bilmədiyimizə görə, səbətlərin sayına bölməliyik, bilmədiyimizə görə x-dir və bərabərdə 9 alınacaq. Doğru cavabımıza baxırıq, B variantında var. 6-ya baxırıq, yazır ki, verilən tənliyə uyğun məsələ hansıdır? D bölünsün 3 bərabərdir 29. Aytan nənə bişirdiyi bütün piçeniləri 3 qaba yığdı. Hər qabda 29 piçeniya varsa, Aytan nənə cəmi neçə piçeniya pişirdi? Eyni, yəni yığılan piçeniyalar bilmirik nə qədərdir, D qədərdir. Bunu bölürük 3 qaba. Hər qaba 29 piçeniya düşür. Doğru cavab da elə A variantında verilmişdir. Uyğun məsələ hansıdır? Bəli. 7-yə baxırıq, yazı tənliyi həll edin. Tənliyi həll etmək üçün birinci məlum tərəf hesablanır. Burada yazırıq ki, 9 vurulsun x bərabərdir 210, üstə gəlsin 150. Məhsul tərəf 9 vurulsun x olduğu kimi qalacaq. 210-dan 150-ni toplamış olsaydı 360. Məhsul vurğu tapmaq üçün hasili 360-ı məlum vururuq 9-a bölmüş olaraq. X də bərabərdir 40 cavabını alırıq. Doğru cavab C variantı. Növbəti 8 nömrəli tapşırığa baxırıq. Yazır ki, tənlik haqqında fikir hansıdır? K bölünsün 9 bərabərdir 64 bölünsün. Yəni burada birinci buranı həll etmiş oluruq. Daha sonra da məhsul bölünəni tapmaq üçün vurmuş olarıq. Bunu vururuq digər 9-a. Görək nə yazıb ya. Tənliyi həll etmək üçün əvvəlcə bərabərliyin sağ tərəfini hesablamaq lazımdır. Bu doğru fikirdir. Bizdən səhv fikri istəyir. Bu doğru fikirdir. O səbəbdən də, yəni bu deyil. Məhsulu tapmaq üçün qisməti bölənə bölmək lazımdır. Məhsulu tapmaq üçün qisməti deyir, bölənə bölmək. Xeyr, vurmaq lazımdır. O səbəbdən də elə bu səhv fikir olduğuna görə bizdən də səhv fikir istəyir B variantı.
9-a baxırıq. Yazır ki, dərzinin 75 düyməsi var. O düymələrini hər qutuda eyni sayda olmaqla 5 qutuya yığdı. Dərzi hər qutuya neçə düymə yığdı? Verilən məsələyə uyğun tənlik hansıdır? 75 düyməsi var. O düymələri hər qutuda eyni sayda olmaqla, yəni bu zaman nə edirik? Bölürük. N saydadır. Hərəsinə n sayda qoyulmuş olur. Bərabərdir 5 qutuya, qutu sayını tapmış olar. Yəni bütün düymələri bərabər sayda bölsək 5 qutuya bərabər olacaq. Burada da 75 bölünsün n bərabərdir 5 B variantında verilmişdir. Ona baxırıq ki, Turalın sualının cavabını hansı tənliklə tapmaq olar? 8-i neçəyə vurduqda 648 edir? 8-i hər hansı bir dəyişənə, yəni x, y, burada c yazılıb. C-yə vurduqda bərabərdir 648 etmiş olacaq. Bu şəkildə baxırıq ki, C variantında yazılmışdır. 11-ə baxırıq, yazı verilən tənlik hansı sualın həlli yoludur? Hansı ədədlə 6-nın hasili 105-in 2 qatıdır? Hasili deyil burada, qismətidir. Deməli, bu yolu deyil. Hansı ədədi 6-ya böldükdə qismət 105-in 2 mislinə bərabər olar? Bax, bu həlli qaydasıdır. Doğru cavab B variantı. Hansı ədədi x-i 6-ya böldükdə bölüblər? Bərabərdir 105-in 2 qatına. Yəni 2 mislinə. 12-yə baxmış oluruq. Yazır ki, tənliyi həll edin. Tənliyi həll etmək üçün birinci məlum tərəf hesablanacaq. Yazırıq ki, y bölünsün 8 bərabərdir 26 vurulsun 2. Y bölünsün 8, məhsul tərəf qalır. 26-nı 2-yə vurduq, 52. Buradan da y bölünəni tapmaq üçün qisməti bölənə vurmuş oluruq. Y də bərabərdir 416 etmiş olacaq ki, doğru cavab A variantı. Növbəti 13-cü suala baxırıq. Yazı tənliyi həll edin. X vurulsun 8 bərabərdir 176. Tənliyi məhsul vurğu tapmaq üçün hasili məlum vurğuya bölmüş oluruq. X bərabərdir 176 bölünsün 8. X də bərabərdir 22 cavabını alırıq ki, doğru cavab B variantı. 14-də yazır ki, verilən suala uyğun tənlik hansıdır? 102-ni neçəyə böldükdə 6 edər? 102-ni x-ə böldükdə 6 edir. Doğru cavab C variantı. Və 15-ci sual, sonuncu sual. Bura qədər izlədinizsə çox sağ olun. Yazır ki, hansı tənliyin qiyməti ən böyükdür? Hansı tənliyin qiyməti ən böyükdür deyəndə biz baxırıq ki, bunları həll etmək. 27 vurarıq 2 eləcək, bu 54. Burada 164-ü 2-yə bölməliyik. Məhsul vurğu tapmaq üçün bu da 82. 18-i 4-ə vurmalıyıq. Yəni ki, qisməti bölənə vururuq 72. Daha sonra 96-nı bölərik 6-ya. Bu da eləcə 16. B variantı ən böyüyü olmuş oldu. Bu qədər. Növbəti izahda görüşmək ümidi ilə hələlik sağ olun.